Kəlbəcər rayonunun Alagöllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çovğun səbəbindən Azərbaycan ordusunun 4 nəfər hərbi qulluqçusu, baş leytinant Bağrov Fuad Allahverdioğlu, kiçik çavuş Hüseynov Cavad Rafoğlu, əskər Hüseynov Maşallah Rövşənoğlu və əskər Kərimov Yasin Yavəroğlu ərazidə istiqamət itirərək azıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Hərbi qulluqçuların tapılması məqsədi ilə dərhal təxirəsalınmaz tədbirlərə başlanılıb. Keçirilən axtarışlar nəticəsində yanvarın 29-u səhər saatlarında kiçik çavuş Cavad Hüseynov, əskər Maşallah Hüseynov və əskər Yasin Kərimov tapılıb. Onlar Kəlbəcərdəki hərbi hospitala yerləşdirilərək həkim nəzarətinə götürülüb. Baş leytinant Fuad Bağrovun tapılması məqsədi ilə axtarış, xilasetmə tədbirləri isə davam etdirilir.